Gənc əsgərlərin and içmə mərasimində yerli icra hakimiyyətinin, bələdiyyənin, hüquq mühafizə orqanlarının nümayəndələri, sərhədçi veteranlar və hərbi hissədə xidmət edən əsgərlərin valideynləri iştirak etdi. İlk olaraq meydana döyüş bayrağı gətirildi. Dövlət himni səsləndirildi. Sonra xidmətə başlayan gənc əsgərlər and içdilər. Daha sonra hərbi hissə komandiri Ramin Bağırov çıxış edərək dövlət sərhəd xidmətinin əldə etdiyi uğurlar, sərhəd qoşunlarında gedən dinamik inkişaf barədə danışdı. Qonaqlar da əsgərlərə bu şərəfli yolda uğurlar arzuladılar. Ardınca sərhəd qoşunlarının xüsusi təyinatlı dəstəsi öz bacarığını nümayiş etdirdi. Mərasim zamanı xidmətdə fərqlənən sərhədçilər döyüş nişanları, fəxri fərman və qiymətli hədiyyələrlə təltif edilirlər. Əsgərlərin valideynləri isə hərbi hissədə yaradılan şəraitdən razılıqlarını bildirdilər. Çox gözəldir, çox əladır. İnşallah gün o gün olsun ki, sağ-salamat bütün balalar xidmətini eləyib, öz evlərinə qayıtsınlar. Gəldik, gördük, and içmə mərasimində oldu. Çox gözəl. Sevindik ki, bizim belə bir şəraitli hərbi xidmətimiz var. Çox gözəl and içmədə iştirak elədik. Vətənə gözəl əsgərlər hazırlanır. Çox şükür, gün o gün olsun ki, bu andı Qarabağda içə bilsinlər. Valideynlərin və təcrübəli sərhədçilərin tövsiyələrini dinləyən gənc əsgərlər sərhəddi qorumağın onlar üçün şərəf işi olduğunu dedilər. Kamil Balakişiyev, Şaban Cəfərov, LTV Yevlax.